İran 2-ci Qarabağ müharibəsində Azərbaycana qarşı çıxaraq Ermənistanı açıq-aşkar dəstəkləməyə davam etdi. Hazırda da İranın Zəngəzur dəhlizinin açılmaması üçün əlindən gələni etdiyini görürük. Türkiyənin GZT media platformasının İranın bölgə üçün yaratdığı təhdidlərdən bəhs edən araşdırma materialında belə deyilir. Reportajda Azərbaycan və Türkiyənin birlikdə formalaşdırdığı siyasi gücün təsirindən İranın regionda sahibi olduğu yeganə radikal silahını itirməkdən qorxduğu bildirilir. İran məhz Zəngəzur dəhlizinin açılmaması üçün 30 il sonra Ermənistanın Qafan şəhərində tələm-tələsi şəkildə öz konsulluğunu açdı. Bu, İranın 2-ci Qarabağ müharibəsində Azərbaycanın qalibiyyətindən sarsıldığının göstəricisidir. Türkiyənin GZT media platforması YouTube kanalında bu kontekstdə Rusiyanın da xüsusi rolunu qeyd edir. Rusiya genel olarak Türk dünyasında, özel olarak da Azərbaycanda Türkiyədən çox İranın etkili olmasını istiyor. Bildirilir ki, rəsmi Moskva İranın Azərbaycana hər hansı təsirini dini təbliğat vasitəsilə yaymağa çalışır. Bunun üçün də əlindən gələn dəstəyi əsirgəmir. Reportajda vurğulanan əsas məsələlərdən biri də Rusiyanın regionda Türkiyədən çox İranın qüvvətlənməsinə marağında olmasıdır. Çünki qüdrətli Azərbaycan dövləti İran ve Rusya için tehlike hesap edilir. Sürekli olarak Azerbaycan'daki nüfuzunu arttırmaya çalışan İran, birinci güç olarak Rusya'yı görüyor. Moskova, Tahran'a mezhepçilik gibi bir enstrüman vermenin eninde sonunda bölgenin ona kaybetmesine neden olabileceğini değerlendiriyor. Buna bakmayarak Rusya her iki ülkeni, ister İran, ister Azerbaycan'ı nice diyerler elinden bırakmak istemir. Türkiye'nin GZT YouTube kanalı reportajında 44 günlük vətən müharibəsində Azerbaycan-Türkiye birliğinin dillere dastan olduğunu ve bundan narahat olan İran'ın hadiselerin önüne geçip karşısını almak için gösterdiği lüzumsuz sayılara dikkat çekip. İran her fırsatta Ermenistan sınırında herhangi bir değişikliğe karşı olduğunu belirtiyor ve bu ülkenin toprak bütünlüğünün sadık savunucusu olduğunu dile getiriyor. Reportajın sonunda qeyd edilib ki, İranın son vaxtlar bölgədə yaratdığı gərginliyin səbəblərindən biri Zəngəzur dəhlizinin açılmasıdır ki, İran da bunun qarşısını almaq üçün hər vəçlə mani olmağa çalışır. Ülker Əliyeva, Səmaya Quliyeva, ATV Xəbər.